Sənan Aşırov, travmatolog ortoped Bakı Sağlamlıq Mərkəzi. Travmatolog ortoped Sənan Aşırov Azərbaycanın tanınmış peşəkar ortoped travmatolog cərrahlarından biridir. Mürəkkəb, qeyri-adi və riskli əməliyyatları ilə seçilir. Doktor Sənan Aşırov 2006-2008-ci illərdə Sankt-Peterburq şəhərində klinik ordinatura travmatologiya və ortopediya ixtisası üzrə təhsil almışdır. 2010-2011-ci illərdə Türkiyənin Florence Nightingale xəstəxanasında internaturadan keçmişdir. Travmatolog ortoped Sənan Aşırov Rusiya Federasiyasında Sankt-Peterburqda, Gürcüstanda, Türkiyənin Florence Nightingale xəstəxanasında, həmçinin Türkiyənin Konya şəhərində, Ukraynada, Fransanın Strasbourg şəhərində, Türkiyənin İstanbul şəhərində, İtaliyada və bir sıra digər xarici ölkələrdə aşağıdakı mövzularda ixtisas artırma kurslarında olmuşdur. Böyük oynaqların endoskopik cərrahiyyəsi kursu, diz və bud çanaq oynağının endoprotezləşdirilməsi kursu, idman yaralanmaları və diz cərrahiyyəsi, uşaq travmatologiyası kursu, artroskopik cərrahiyyə, artroplastika kursu, artroplastika cərrahiyyəsi, diz oynağında artroskopik cərrahiyyə, diz və bud çanaq protezləri kursu, oynaq daxili inyeksiyaların müasir texnologiyalarla tətbiqi. Odur eyli, od nəfəsli diyarım, ocağına can qurban Azərbaycan. Əziz sən də eğilməyən yuvarımsan, qeyd etməliyik ki, doktor Sənan Aşırov düşmən təxribatı nəticəsində 2020-ci ildə 27 sentyabrda başlayan və 9 noyabrda ordumuzun zəfəri ilə tamamlanan vətən müharibəsində fəal iştirak edən həkimlərimizdən biri olmuşdur. Sənan Aşırov cəbhə bölgəsində hərbi hospitalda yüzlərlə əsgərimizə operativ tibbi yardım göstərmişdir. Müharibə yaralanmaları mövzusunda tədqiqat işi aparmış və tədqiqat işlərinin detalları ilə travmatolog və ortopedlərin bir sıra konferanslarında məruzə ilə çıxışlar etmişdir. Travmatolog ortoped Sənan Aşırovun 2-ci Qarabağ müharibəsində ətrafların odlu silah və partlayış yaralanmalarının müalicəsi mövzusunda 2023-cü ilin oktyabr ayında keçirilən Azərbaycan Travmatoloq və Ortopedlər Asosiasiyasının konferansındakı çıxışı böyük maraqla qarşılanmışdır. Doktor Sənan Aşırovun iş təcrübəsi 2006-2008-ci illər Sankt-Peterburq, Rusiya Federasiyası, klinik ordinatura 2010-cu il Türkiyə Florence Nightingale xəstəxanası Bakıda Grand Hospital xəstəxanası həmçinin Funda Tibb Mərkəzində çalışmışdır. Doktor Sənan Aşırov hal-hazırda Bakı Sağlamlıq Mərkəzində travmatolog ortoped kimi fəaliyyət göstərir.